Bura paytaxtın Səbəli rayonu Gülbala Əliyev küçəsidir. Kameramızın işığı var deyə mən rahat stand-up edə bilirəm. Amma burada yaşayan sakinlər hava qaralından sonra bu yollarda gedib gəlməyə də çox çətinlik çəkirlər. İtlər var, adam üçün cümar, sonra maşında bəs sürürlər, görmürlər yolu. Bəs burada dirəklər var, işıq dirəkləri? Kəsəyəsən, qoşdular, bir müddət sonra yine söndürdülər. Işıq yoxdur, çünki gediş-gəliş həm maşınlara da ziyandır, bizə də ziyandır. Həmişə keyif gəlirik, maşın, avtobus gedir, yolda dardır, kolluqdur, həm də şey, yağış yağında bura sular dolur, şey, su quruntusu olur, keçmək olmur, adamın ayağı batır. Nə bilim, valla bu bir əncam çəkməlidir. O sarı turbalar deyirlər, oradan şey olur, ışıqlar yanır. Burada qəza oldu, qəza oldu. Ondan sonra burada bu tərəfin ışığı gəlib getmədi. Valla bu ışıqlar elə olur ki, yanır, elə olur ki, sönür. Bax, o tərəfdə yanır. Burada da hərdən yanır, hərdən bir də görsən yanmır. Onu kim yandırır, kim söndürür, onu biz deyirik. Valla böyle maşınlara ziyandır. Yoldan gidip gələnə ziyandır. Maşın vura bilər, elə bilər. Və bizə müşahidə edir burada avtomobillərin sürəti də çoxdur. Çoxdur, hə, burada çoxdur. Bura qayı zad yoxdur deyənə küçədir. Pravası olan sürür, olmayan sürür. Bura təhlükəli yerdir, işıq da yoxdur. Bura isə paytaxtın Binəqədi rayonu Əcəmi Naxçıvani küçəsidir. Qaranlıq yollarda işıq axtara-axtara gəlib çıxdıq bura. Burada da işıq dirəkləri var, amma işıq yoxdur. Və bu da qaranlıq yollarda hərəkət edən avtomobil sürücülərinə və elə yolun kənarından gedən piyadalara da çətinlik yaradır. Məsələ ilə bağlı Bakı Şəhər İşığı Elektrik Şəbəkə Müəssisəsindən bildirildi ki, Binəqədi rayonu Əcəmi Naxçıvani küçəsində işıq dirəklərinin yanmasında fasiliyə səbəb verilən gərginlikdə yaranmış problemlə əlaqəlidir. Nasazlıq artıq aradan qaldırılıb. Lakin qurumdan Səbai rayonu Gülbala Əliyev küçəsindəki işıq dirəklərinin müəssisənin balansında olmadığı bildirildi. Biz də problemlə bağlı Səbai rayonu icra hakimiyyətinə müraciət etdik. Onlar isə məsələnin quruma adiyyatı olmadığını dedilər. Lakin Bakı Şəhər İcra Hakimiyyətindən bildirildi ki, ərazi üzrə məsul qurum elə Səbai rayon icra hakimiyyətidir. Amma onlar məsuliyyətdən niyəsə boyun qaçırdır.